mərhum xalq artisti, məşhur diktor Rafiq Hüseynovla vida mərasimi keçirilib. Rəşid Behbudov adına Dövlət Mahnı Teatrında baş tutan mərasim Quran oxunması ilə başlayıb. Mərasimdə dövlət və hökumət nümayəndələri, mərhumun ailə üzvləri, mədəniyyət və incəsənət xadimləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Mərasimdə iştirak edən professor İlham Rəhimli Rafiq Hüseynov haqqında xatirələrini bölüşüb, onun Azərbaycan televiziyasının inkişafındakı xidmətlərindən danışıb. Bildirib ki, Rafiq Hüseynov 17 yaşından ömrünü televiziyaya bağlayıb. Efirə çıxandan bir həftə sonra isə bütün Azərbaycanda məşhur olub. Qısa zamanda peşəkar diktor səviyyəsinə yüksəlib. Xalq artistləri Rafiq Həşimov, Hacı İsmailov, Rafiq Hüseynovu böyük dost, əvəzsiz televiziya xadimi kimi dəyərləndiriblər. Onun xatirəsinin insanların yaddaşında daim qalacağını bildiriblər. O qədər işıqlı adam idi ki, o qədər müsbət enerji ötürürdü insanlara ki, onu unutmaq mümkün olmur sonra. Rafiq Hüseynli itkisi Azərbaycan xalqı üçün, Azərbaycan mədəniyyəti üçün, Azərbaycan televiziyası üçün, Azərbaycan tamaşaçıları üçün əvəz olunmaz yeri həmişə görünəcək bir itkidir. Hər bir sənət adamı üçün, onu tanıyanlar üçün çox ağır itkidir. Mən istəyirəm bir daha Azərbaycan Teatr Xadimləri İttifaqı adından, Akademik Milli Dram Teatrının kollektivi rəhbərliyi adından onun ailəsinə başsağlığı verim, xalqımıza başsağlığı verək. Vida mərasimi başa çatdıqdan sonra Rafiq Hüseynovun cənazəsi dəfn olunmaq üçün Yasamal qəbirstanlığına aparılaraq torpağa tapşırılıb. Qeyd edək ki, xalq artisti xərçəng xəstəliyindən əziyyət çəkirdi. O bir neçə dəfə Türkiyədə əməliyyat olunub, kimyoterapiya müalicəsi alıb. Rafiq Hüseynov Almaniyanın Düsseldorf şəhərindəki klinikaların birində oktyabrın 26-sında dünyasını dəyişib. Məşhur diktor 1946-cı ildə Şuşada anadan olub.